Aleyküm, ben Şahsal Sultanov. IT sahasına kısıkışıma 3 yıl oldu. Ben bu sahada çukurrak bilmeyi ege buluş için Data Okum Merkezini tərlədim. Gələsi ilə mən Angliyanın Xalqara Westminster Üniversitetini IT sahası boyunca okuşa tapşıracağım. Birə gəlişimin səbəblərdən bilirsəm şu. Gələcəkdə Amerikada öz fəaliyyətim IT sahəsi boyunca öz fəaliyyətimi yürütməyə niyyət edəcəm mən, çünki kətdə kampaniyalar, yirik kampaniyalar həmçinin Amerikada caylaşqan. Bir də okuca reyalları düzdəyəm zor. Əli Şehrabı zərə düşünməyərlərimi üçün türk bariyatır. Sərəm, Data Okum Mərkəzinə gəlişini təvsiyə etəmən.